Hər vaxtınız xeyir olsun. Yay mövsümü mövzularını davam edirik. Bugün isə mən sizə günəş eynəkləri və günəşdən qorunma kremləri haqqında danışacağım. Odur ki, eşitmədiklərinizi məndən eşidin. İlk eynəklərin təxminən 13-cü əsrdə İtaliyada hazırlandığı deyilir. Həmin eynəklər uzağı görmək üçün nəzərdə tutulmuşdu. Onların çərçivələri buynuz, sümük və metaldan hazırlanırdı ki, bu da onların ağır olmasına səbəb olurdu. Daha sonra isə İngiltərəli Edward Scarlett çərçivələri təkmilləşdirərək müasir formaya bənzər eynəklər hazırladı. Bəs keyfiyyətli gözlükləri sizcə nədən bilmək olar? Diqqətiniz məndə olsun ki, seçim edərkən hansı materialdan olan gözlüyü almaq lazım olduğunu biləsiniz. Bir çoxumuz eynək alarkən ucuza qaçırıq. Amma anlamırıq ki, əsas olan həmin eynəyin keyfiyyəti və gözlərimizin qorunmasıdır. Ona görə də seçim eləyərkən çalışın ki, gözlüyün şüşəsi polaroid, orqanika və mineraldan olsun. Optik eynək alarkən isə yaxşı olardı ki, cızılmaya qarşı olan antibilik örtüklə təchiz olunsun. Yoxsa cızılmış eynək gözlərinizi daha da zəiflədə bilər. Bu arada eynəyin üz quruluşunuza yaraşmasına da önəm verməlisiniz ki, obrazınız tamamlansın. Yayın gəlişinə sevinənlər, hardasız? Yaxın oturun, indi mən sizə düzgün günəşlənmə haqqında məlumatlar verəcəm. Günəşli havalarda cildi qorumaq üçün bəzi nüanslara xüsusi diqqət yetirmək lazımdır. Çünki günəş şüaları dəridə ləkə, qırışlar, yaşlanma və hətta dəri xərçənginə səbəb ola bilər. Yay mövsümündə ən çox rast gəlinən xoşagəlməz hallar allergiya və günəş yanıqlarıdır. Elə ona görə də dərimizi qorumaq üçün mütləq şəkildə gün qoruyucularından istifadə edilməlidir. Günəşdən qoruyucu kremlər ən azı 30 faktordan 50 faktora qədər olmalıdır. Bəzən isə SPF tərkibi 50-dən yuxarı olan kremlər satılır. Onları aldanmayın. Daha bir nüans isə günəş kremlərindən doğru miqdarda və vaxtı-vaxtında istifadə eləməkdir. Yəni, evdən çıxmazdan ən az yarım saat əvvəl istifadə etmək daha yaxşı nəticə verəcək və 2-3 saatdan bir bu təkrarlanmalıdır. Lakin günəşdən qorumaq üçün tək kremlərdən istifadə eləmək yetərli deyil. Evdən çıxarkən şlyapa, gözlük və açıq rəngdə geyimlər geyinsəz əla olar. Bir də ki, mümkünsə səhər saat 10-dan 5-ə qədər kölgədə olsaz məqsədə uyğundur. Hə, bax belə, bugün də eynəklərdən və günəş kremlərindən danışdıq. Məncə bugünlük bəsdir. Sonda isə təşəkkürüm var. Təşkilatı dəstəyimiz olan Cheesecake by Anna-ya və bu gözəl geyimimə görə isə Bahar Butik'ə təşəkkürümü bildirirəm. Hələlik!